İranda yeni təhsil ilinin başlaması qeyri-fars uşaqların milli kimliyi və ana dillərinin aradan aparılması günüdür deyə vərəqələrdə yazılıb. Tehran hakimiyyətinin qeyri-farslara qarşı münasibəti barədə yazılan vərəqələrdə Azərbaycanlılar milli kimlikləri, ana dili və mədəni irslərini qorumağa çağırılıb. Qeyd edək ki, hər il 21 fevral Beynəlxalq Ana Dili günü 17 dekabr Azərbaycan türkçəsindəki kitabların 1946-cı ildə yandırılmasının il dönümü günü və İranda yeni təhsil ilinin başlaması ilə əlaqədar oxşar tədbirlər keçirilir. İran konstitusiyasının 15-ci maddəsinə əsasən qeyri-fars dillərinin tədrisinin və mediada istifadəsinin azad elan edilməsinə baxmayaraq, İran hökuməti 44 ildir ki, bu prinsipin həyata keçirilməsinə mane olub və 10 milyonlarla azərbaycanlını ana dilində təhsil hüququndan məhrum edib.